Həkimlərin sertifikasiya imtahanlarına cəlb olunması fərdi qaydada həyata keçiriləcək. Hər bir tibb işçisi 5 ildən bir sertifikasiya imtahanlarına cəlb olunur. Lakin hazırda ölkədə tətbiq olunmuş xüsusi karantin rejimi ilə əlaqədar tibb işçiləri fərdi qaydada öz istəkləri ilə gün ərzində 5 nəfərdən artıq olmamaq şərti ilə sertifikasiya imtahanlarına cəlb olunur. Bunu Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzinin direktor müavini Murad Mirzəzadə bildirdi. Təbii ki, hal-hazırda bu Bakı şəhəri, Sumqayıt şəhəri və Abşon ərazisində çalışan tibb işçilərinə aidddir. Nəyə görə? Ona görə ki, hal-hazırda ölkədə şəhərlə arası, rayonlar arası hərəkətə məhdudiyyət qoyulmuşdur. Ona görə biz indi hal-hazırda ancaq bu işçiləri şəxsi istəyənlərin nəzərə alaraq imtahanlara cəlb edə bilərik. Regionlarda çalışan tibb işçilərinə gəldikdə isə Murad Mirzəzadə bildirdi ki, karantin əmim bitdikdən sonra və rayonlararası şəhər arası məhdudiyyət götürüləndən sonra hərəkətə görə ondan sonra olurlar cəlb olunacaq imtahanlara. Murad Mirzəzadənin sözlərinə görə xüsusi karantin rejiminin müddəti bitdikdən sonra tibb işçilərinin sertifikasiya imtahanlarına cəlb olunması əvvəlki qaydada həyata keçiriləcək.